Gözəl bir sevgi hekayəsində hədiyyə olaraq tikilən bir çox ailələrin təməlinin qoyulduğu Azərbaycanın ən məşhur saraylarından biri. Saadət Sarayı. Bakı milyonçusu Murtuza Muxtarov Vladikavkaza işgüzar səfəri zamanı Asetin generalı Tuqanovun ailəsi ilə tanış olur. Murtuza generalın qızı Lizaya aşiq olur. Tuqanov bir az tərəddüd etsə də qızını Murtuzaya ərə verməyə razı olur. Yenicə ailə quran cütlük Avropaya səyahət edir. Liza Venesiyadakı gözəl binaların birinə baxaraq deyir. Belə binada yaşayanlar necə də xoşbəxtdirlər. Murtuza Muxtarov cavab vermir. Bakıya qayıtdıqdan sonra Murtuza Muxtarov Venesiyaya adam göndərir. Həmin binanın çırtyorcularını gətizdirir. Milyonçu binanın layihəsini hazırlamağı memar Iosif Ploşkaya həvalə edir. İlkin layihəyə görə Muxtarovun evi yaxınlıqda yerləşən Nevski kilsəsindən hündür olmalı idi. Amma buna icazə verilmir. Binanın tikintisi Bakıda məşhur inşaatçılar kimi tanınan Hacı Əli və İmran Qasımov qardaşları tərəfindən həyata keçirilir. İmran Qasımov binanın eyvanındakı əsgər heykəlini ucaldan zaman eyvandan yıxılaraq həlak olur. 1911-ci ildə tikintisi başlanılan bina cəmi bir il sonra tamamlanır. Qotik üslubda tikilən bina öz gözəlliyi ilə seçilirdi. Müsəlman qadınlarının xeyriyyə cəmiyyətinə rəhbərlik edən Liza, övladları olmadığı üçün bu malikanədə kimsəsiz qızlar üçün pansionat açır. Onların övladlığa götürdükləri azərbaycanlı aktrisa Fatma Muxtarova da bir müddət bu sarayda yaşayıb. Muxtarovlar ailəsinin xoşbəxtliyi uzun sürmür. 1920-ci ildə Bakı bolşeviklər tərəfindən işğal olunan zaman Murtuza Muxtarov sarayına əskərlərin daxil olmasına müqavimət göstərir. Son gülləsinə qədər döyüşür. Sonuncu gülləsi ilə özünü vuraraq intihar edir. Həyat yoldaşı Liza ərinin ölümündən sonra bir müddət sarayın yaxınlığındakı evlərdən birinin zirzəmisində yaşayır. Sonradan xaricə qaça bilmək üçün bir türk paşasına ərə gedir. Amma bundan sonra Liza Muxtarovadan heç bir xəbər alınmır. Bəzi mənbələrdə onun 1950-ci ildə Parisdə vəfat etdiyi yazılır. Sovet hakimiyyəti illərində Murtuza Muxtarovun sarayında Əli Bayramov adına qadın klubu yaradılır. Binadan uzun illərdir ki, nigah evi kimi istifadə edilir. Nazirlər Kabinetinin 2001-ci il 2 avqust tarixli qərarı ilə saray ölkə əhəmiyyətli tarix və memarlıq abidəsi kimi qeydə alınıb. Prezident İlham Əliyevin göstərişi ilə 2007-ci ildə Saadət Sarayında başlanılan təmir, bərpa və yenidən qurma işləri zamanı binanın interyerində 12.500-dən artıq bəzək elementi bərpa olunub. Sarayın əvvəlki görkəmində yenidən açılışı 2012-ci ildə Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın iştirakı ilə keçirilib.